Səhər-səhər oyanıb sabahını Azərbaycan televiziyasını açan bütün tamaşaçılarımıza sabahınız xeyir olsun deyirik. Xoş gördük hər birinizi, bir həftəni geridə qoyduq. Həftə sonu da artıq, yəqin ki, hər birimiz üçün uğurlu keçib bütün həftəmiz və geriyə nə qalır? Əlbəttə ki, həftə sonunu yaxşıca istirahət etmək ki, yeni həftəyə bax həmin güclə, həmin əzmlə başlanmaq. Sabahınız bir daha xeyirli olsun. 2 saat boyunca sizinlə birlikdə olacağıq. Mən Təranə və həmkarım Şaik. Şaik, sən də sabahın xeyir olsun. Sabahın xeyir olsun, Sən havanın belə daha sərinləməsini və yağış yağmasını istəyirdin ki, bugün səhər mən işə gələndə baxdım, artıq yağış yağmağa başlayıb və payız özünü göstərir. Tanrıdan bilsəydim, dünən oldu da bu arzu. Başqa bir şeylər də istəyərdim. Belə tez qəbul olacağını düşünməmişdim. Gününüz aydın olsun dostlar, işləriniz zavallı olsun, həftə sonudur. Həmkarım da qeyd etdi. Və deyirlər ki, həftə sonunu daha belə rəngli, maraqlı keçirmək üçün biraz araşdırma elədim. Həftənin başında bunu etmək lazımdır. Yəni, planı ona uyğun qurmaq lazımdır. Özünü ona kökləməlisən, istirahət bir gün, iki gün də ola bilər. Daha yaxşı motivasiya verir, yəqin ki, həftəsində çalışmaq. Bəli, və o 5 günü çox rahat həftə içi və yaxud da 6 gün çalışırsınızsa, 6 günü daha belə motivasiyalı bir durumla işləyib, daha effektiv olmaq olar. Mümkündür yəni bu. Bəli, istirahət etmək sözünə mənasıdır. Vacibdir ki. Vacib, əlbəttə vacibdir. Bəzi insanlar istirahətə önəm vermirlər, hörmətli tamaşaçılar. Daha yaxşı çalışmaq üçün, daha uğurlu olmaq üçün istirahət də mütləq həftə sonunu yaxşı keçirin. Biz isə başlayırıq təbii ki, ənənəvi olaraq təqvimə. Başlayırıq təqvimə, amma məlumat üçün qeyd edək ki, bugün kifayət qədər sujetlərimiz, rubrikalarımız olacaq. Hansı ki elə həm həftənin ən maraqlı rubrikalarından, sujetlərindən təqdim edəcəyik sizə, eyni zamanda elə ən yeni, ən son xəbərlər də Teleşəhərdə həftə sonu. Siz istirahət edin bu arada, yəni xəbərsiz qalmayacaqsınız. Bugünkü bələdçiləriniz də biz olacaq dostlar. Fərqli illərin bugünü maraqlıdır. Görəsən, hansı hadisələr yaşanıb? Bəli, gəlin təqvimi izləyək. Marifçi, yazıcı və pedagog İbrahim bəy Musabəyov ədəbi fəaliyyətə 1913-cü ildən başlayıb. Didaktik, təlim və tərbiyəyə dair hekayələrini məktəb jurnalında, iri həcimli əsərlərini isə müxtəlif nəşriyyatlarda kitabça şəklində çap etdirib. Ən məşhur əsəri Neft və Milyonlar Səltənətində povestidir. Bu povest əsasında 1916-cı ildə Azərbaycan kinosu tarixində ilk tam metrajlı bədii film çəkilib. Əməkdar incəsənət xadimi Aşıq Ədalət kimi tanınan Ədalət Nəsibov saz çalmağı atasından öyrənib. Xalq şairi Səməd Vurğun onun ifasının vurğunu olub. Türk yazıçı Əziz Nesin ədalət haqqında deyirdi. Ədalətin ifası təkrarsız həyat kimidir. Üzü daim təzəliyədir. Sonu gülüstanlara çıxan dağ çayına bənziyir. Ələsgər aşıq söz sənətində kimdirsə, ədalət də saz sənətində odur. Tanınmış musiqiçi, əməkdar artist Yaqub Zurufçunun xatirə günüdür. O, 1956-cı ildə Təbriz şəhərində dünyaya gəlib. Yaqub Zurufçu milli musiqimizi Avropada, Almanya, İngiltərə, Fransa, İspanya ilə yanaşı, Amerika Birləşmiş Ştatları, Kanada, Braziliya, hətta uzaq Yaponiya və Avstraliyada da uğurla təbliğ edib. Onun 30-dan çox musiqi albomu işıq üzü görüb. İtalyan şair, mütəfəkkir, İtalyan ədəbi dilinin banisi Dante Alighieri Bologna Universitetində təhsil alıb, hüquq və fəlsəfəni öyrənib. Yaradıcılığının ilk dövründə Beatrice adlı gənc bir qızı vəsf edib, onun vaxtsız ölümündən doğan kədər və hüzün dolu şeirlər yazıb. Dante irsinin zirvəsi xələfləri tərəfindən İlahi Komediya adlandırılmış komediya poemasıdır. Röya formasında yazılmış əsərdə axirət dünyasına səyahət təsvir edilir. Amerikalı aktrisa Grace Kelly 1929-cu ildə Filadelfiyada doğulub. Kinoda ilk dəfə 1951-ci ildə 14 saat filmində epizodik rolda çəkilib. Günorta vaxtı Magambo, Həyətə Pəncərə, Oğrunu Tutmalı kimi ekran əsərlərində rol alıb. Kənd qızı filmində yaratdığı obraza görə Oscar və Qızıl Globus mükafatlarına layiq görülüb. Monaco Knyazı 3-cü Renye ilə ailə qurduqdan sonra kino kariyerasını bitirib, 1982-ci il sentyabrın 13-də avtomobil idarə edərkən insult keçirib, qəza törədib, bir gün sonra dünyasını dəyişib. Amerikalı aktyor və rəqqas Patrick Swayze uşaqlıqdan figurlu konki sürmə və baletlə məşğul olub, məktəb tamaşalarında rol alıb. Kinoda 1979-cu ildə Skate Town filmi ilə debüt edib. Çirkin rəqslər, ruh, dalğa qoyununda kimi ekran əsərlərində yaratdığı obrazlarla məşhurlaşıb.
Günün bürc proqnozunu gözləyənlər az sonra sizə bürcləri təqdim edəcəyik. 14 sentyabrda bürcləri nələr gözləyir? İstirahətə yollanmaq istəyənlər, əgər bürcləri bilmədən getmək istəmirsinizsə, az sonra bunu da biləcəksiniz. Şaiq mənə cavab olaraq, təbii ki, tərəzi bürcünün mənfi xüsusiyyətlərini araşdırır bayaqdan. Amma mənə deyir ki, yəqin özün yığışdırmısan, tapa bilmirəm. Tapa bilmirəm həqiqətən. Yəni, bu tərəzi bürcünün yazdım ki, mənfiləri nə ola bilər? Yəni, olur da bütün bürclərlə bağlı mən araşdıranda əvvəl çıxırdı qabağım. Amma tərəzi bürcü ilə bağlı artıq iki gündə araşdırmaq varıram. Bir qısa-qısa araşdırmalar olsa da bir nəticə hasil olmur. Çox maraqlıdır. Astroloqlar da deyirlər ki, ən az mənfi xüsusiyyətə malik tərəzi bürcüdür. Amma ən məşhur olan onun mənfi xüsusiyyəti də odur ki, qərarsızdır. Hava ünsüründə ən çox qərarsızlığı ilə seçilir. Dolça bürcüdür bu, əkizlərdir və tərəzi bürcləri qərarsızlığı ilə məşhurdur. Ən çox da tərəzi ilə əkizləri deyirlər. İkili qərar verə bilir. Yəni, bu tərəzini çox da xarakterizə eləyəndə nələr çıxa bilər ortalığa? Məsələn, oxutanı biz xarakterizə edirik. Bu bürc altında doğulanlarda tez-tez fikir dəyişmə ola bilir. Bu mənfiyə də köklənir bəzən, müsbətə də təsir göstərə bilir o insanın həyatına. Və yaxud, nə bilim, emosionallığı barəsində danışırlar, agresivliyi barəsində danışırlar. Və tərəzi bürcün bilirsən ki, hər bürc bir xüsusiyyəti əslində təmsil edir. Tərəzi bürcü ədaləti təmsil edir, balansı təmsil edir. Ona görə də onun ədalət çərçivəsini keçməmək lazımdır. Mənfisidir də, yəni həmə belə başa düşdüm, yoxsa? Bəzən mənfi də ola bilir. Bəli, bəzən həddini dərəcəsini aşanda təbii ki, mənfi də ola bilir. Hər şey öz normasında daha yaxşıdır. Bir inci saflığı varsa da suda, artıq içlərində dərd verir o da. Bəli dostlar, elə bugünkü gündə 14 sentyabrda bürclər bizə nələr vəd edir? Hər halda sizə də maraqlı olacaq, izləyək. Qoç, bilik və bacarıqlarınızdan maksimum səviyyədə yararlana biləcəyiniz şərait yaranacaq. Məhsul tapşırıqlarda səhvlərə yol verməyin, günün ikinci yarısında rəqabət artacaq. Buğa, fəaliyyətinizə və kommersiya maraqlarına zid ola biləcəyi addımlar atmayın. Kariyerə müstəvisində sürətlə irəliləməyin yollarını arayın. Gəlir mənbələrinin sayını çoxaldın. Əkizlər, maliyyə problemlərinin həllində süstü yetməyin. Şəri və ya tərəfdaş kömək etmək istəyirsə, təklifi dəyərləndirin. Hər şeyi ürəyinizə salmayın. Xərçəng, cari işlərdən usanaraq maceraları aramayın. Riskli işlərə başlamayın. Təcrübəli insanların məsləhətinə ehtiyacınız var. Şir, sirlərinizi hamı ilə bölüşməyin. Peşkar fəaliyyət sahəsindəki tapşırıqların detalları barədə çox danışmayın. Günün ikinci yarısında yaxın gələcəklə bağlı planlarda zəruri dəyişikliklər edə bilərsiniz. Qız, səylə və iradə ilə çalışsaz, ciddi uğurlara nail ola bilərsiniz. Əməyinizin bəhrəsini görəcəksiniz. Səfərlər ehtimal olunandan artıq vaxt alacaq. Tərəzi, günün iki yarısında qarşınıza qoyduğunuz məqsədə çatmaq üçün əlinizdən gələn edin. Fəqət özünüzə həddən artıq güvənməyin. İllüziyalar aldanıb, reallıqdan uzaqlaşa bilərsiniz. Əqrəb, təmkinli və səbirli olun. Gündəlik hadisələrin axarında qəfil olaylar, gözlənilməz məqamlar olacaq. Yanlışlıqlar sizi işdən soyutmasın. Oxatan, son vaxtlar darıxdığınız insanla görüş və ya sizə əziz insandan xəbərlərin alınması istisna deyil. Maraqlı ideyalardan birini yaxın vaxtlarda dostlarınızın yardımı ilə həyata keçirə bilərsiniz. Oğla, günün ilk yarısında kariyerə və yaradıcılıq müstəvilərində yeni perspektivlər açılacaq. İrəliləyiş üçün yaxşı imkanlar var. Dolça, əhvalınız tez-tez dəyişəcək. Bədbinliyə qapılmayın, yaxınlarınızla münasibətlərdə anlaşılmazlıq, fikir ayrılıqları yarana bilər. Ünsiyyətdəki problemlər əhəmiyyətli deyil. Balıqlar, günün ilk yarısı aktiv fəaliyyət üçün əlverişlidir. İşlərinizdə yeni perspektivlər görəcəksiniz. Axşama doğru yeni tanışlıqlar, şanslar və imkanlar istisna deyil. Bəli, dərslərin başlamasına çox az qalıb, əziz həmkar. Valideynlər ən az uşaqlardan daha həyəcanlıdır deyə bilərəm. Bəli, bir təlaş içindədirlər. Nə bilim, müəyyən problemlər olur, onlara həll etməyə çalışırlar.
Hər halda həftənin bazar ertəsi də bilik günüdür, məlumatımız var. Bilik günü ilə də bağlı müxtəlif məktəblərdən bağlantıları da təqdim edəcəyik tamaşaçılarımıza. Birincilərin o sevincinə şərik olacağıq. Amma uşaqların problemi hər zaman bu adaptasiya ilə bağlı olur. Biz çünki sosial mediada da qarşımıza çıxır ki, dəfələrlə ağlayan uşaqların görüntüləri, üzülən uşaqların görüntüləri. Təbii ki, bu normaldır, biz bunu normal qəbul edirik. Amma bəzi uşaqlar var ki, bu adaptasiya prosesində çox əziyyət çəkirlər. Yəni, vərdiş olma məsələsi biraz daha uzun çəkə bilir uşaqlar üçün. Bax, o hansı uşaqlar üçün rahat olur, onlar hansı uşaqlar ki, baxçaya gedirlər. Çünki daha erkən yaşda evdən çıxır, biraz valideynlər uzaqlaşır və daha rahat şəkildə sonradan məktəbə adaptasiya prosesi başlayır. Hətta burada mütəxəssislər deyirlər, 2 həftədən 6 aya dək çəkə bilir, yəni adaptasiya prosesi. 6 ayda kifayət qədər böyük bir vaxt zamandır. Ağlamışsan mı məktəbə gedəndə birincisi? Valla ağladığımı dəyək hatırlamıram, amma ağlımsınmışam. Bunu belə deyirlərdir, yəni Allah hönkür-hönkür ağlamamışam. Əvvəl bizi məsələn ya babamız, ya atamız əlimizdən tuturdu, ilk dəfə elə olur da, valideyn aparır. Daha sonrasında da artıq yavaş-yavaş kənddə oxuduğum üçün özümüz gedib gəlirdik. Hər halda mən fikirləşirəm ki, uşaqların hər birisində o duyğusallıq olurdu o anı üçün. Çünki elə bilirsən ki, evdən, valideyndən aralanırsan. O anı üçün o ağlamsınmaq, ağlamaq normal bir şeydir. Psixoloqların da məsləhəti var. Valideynlər hansı öhdəliyə sahibdir burada. Bu barədə sujetimizdə məlumatımız var. Hörmətli tamaşaçılar, gəlin izləyək. Məktəb mühiti uşaqların həyatında yeni bir mərhələdir. Əksər şagirdlər səbirsizliklə məktəbə gedəcəkləri günü gözlədikləri halda, bəzilər bu günü qorxu və həyəcanla qarşılayır. Xüsusilə birinci sinifə hazırlaşanlar ilk dərs günü məktəbə, sinif otağına daxil olduqda onların həyəcanını qorxu hissi əvəzləyir. Son 10 ilə yaxındır ki, məktəbə hazırlıq qrupları yaranan dövrdən uşaqların məktəbə birinci sinifə ən əsas adaptasiyası bizdə asanlaşır, biz müəllimlər üçün daha asan olur. Uşaqlarda səmimi bir mühit yaradırıq, oyunlar təşkil edirik. Bu da uşaqların məktəbə daha yaxşı adaptasiya olunmasına səbəb olur. Ən çox nənə uşaqlarında bizdə problemlər yaranır. Nənəmdən ayrılmaq istəmirəm, yəni ki, nənəmi istəyirəm. Ancaq ilk 2 həftədə biz əgər buna nail oluruqsa, bu bizim Yəni, qazancımızdır. Müəllimlərlə paralel valideynlərin də üzərinə böyük məsuliyyət düşür. Valideynlər evdə övladları ilə məktəb, müəllim, sinif yoldaşları və keçilən dərslər barədə söhbətlər aparmalıdırlar. Söhbət zamanı valideynlər də hər kəsin bu dövrdən keçdiyini, hətta öz məktəb illəri ilə bağlı təəssüratlarını danışması uşaqlara yaxşı təsir göstərə bilər. Övladım məktəbi hazırlıq qrupunda təhsil alıb, ona görə də bəzi bilik və vərdişləri artıq yiyələnib, həm də çox aktiv uşaq olduğuna görə. Adaptasiyasında elə bir çətinlik olmadı. Əsasən, övladıma etik normaları izah edirəm, davranış qaydalarını izah edirəm. Özü bəyəndi məktəbində, part arxasında oturdu, müəlliməsinə də tanış oldu. Yəni, mən valideynlərə də bunu tövsiyə edirəm ki, öz övladları ilə belə münasibət qursunlar ki, uşaq məktəbdə çətinlik çəkməsin. Məktəblə bu kiçik tanışlıq balacaların adaptasiya prosesində çox ciddi rol oynayır. Psixoloqlar deyir ki, birincilərin adaptasiya dövrü adətən 2 həftəyə dək çəkir. Bu müddət hətta 6 aya dək davam edə bilər. Uşaqlarımız aktiv sosial mühitə adaptiv deyirlər. Aktiv sosial mühit deyəndə valideynlər deyir ki, həftədə bir dəfə əyləncə məkanına aparıram. Amma bu aktiv sosiallıq deyil. Bu sadəcə oyundur, oyun keyfidir. Haradakı orada uşaqlar daha çox tək oynamağı seçir. Bunun üçün daha çox qrup oyunları, qrup terapiyaları, küçə oyunları, həyətdə baş verən uşaqlar arasında olan sərbəst oyun mərhələləri. Eyni zamanda valideynlərin özünün də bu prosesi olan rəğbəti, qoşulması ciddi bir rol oynamalıdır. Adaptasiyanın ən asan və tez yolu isə öyrəşməli olduğumuz məkanı və insanları sevməkdən başlayır. Buna görə də təhsil ocağına qədəm qoyan gündən anlamalıyıq ki, məktəb bizim ikinci evimiz, müəllimlər isə ən yaxın dostlarımızdır. Gülnar İlqar qızı, Zaur Həşimov, Emin Tağıyev, Teleseher. Ölkəmizdə hər sahəyə diqqət olduğu kimi idman sahəsinə də diqqət var və eyni zamanda Azərbaycan idmançıları ölkəmizi digər ölkələrdə uğurla təmsil edirlər. Bu yaxınlarda da Qazaxıstanın paytaxtı Astanada
5-ci Ümumdünya köçəri oyunları keçirildi ki, ölkəmiz də orada təmsil olunurdu. Sadəcə 5-cidir və yalnız idman yarışları deyil, şayiq, eyni zamanda sənətkarlar, incəsənət mədəniyyət nümayəndələri müxtəlif ölkələrin mədəniyyətini, milli mətbəxini təmsil edirdilər. Maraqlıdır və dünən başa çatdı. Bəli, yarış və sərgi xarakterli deyə bilərik əslində. Sadəcə 5-ci dəfə artıq keçirilir və 21 idman növü təmsil olunur və eyni zamanda da ayın 8-dən başlayıb 13 tarixində artıq yekunlaşmış olur. Azərbaycandan da qatılan idmançılar olub. Təbrik edirik. Eşitdik ki, 7 medal qazanıblar. Və 54 idmançı hətta, 54 idmançımız qatılıb və həmin o köçəri oyunlarından olan çox maraqlı kadrlar tamaşaçılarımıza təqdim olunacaq. Təbii ki, bizim orada olan əməkdaşımız xüsusilə idmançılarımızın yanında olub və həmin o oyunlarda həmin o rəngli görüntüləri çəkib bizə təqdim edəcək və əziz tamaşaçılar, sizə də maraqlısı o zaman diqqət ekranlara. Son bir həftə ərzində Qazaxıstanın paytaxtı Astana Beynəlxalq Mədəniyyət Mübadiləsinin mərkəzinə çevrildi. 89 ölkədən 2000-dən çox iştirakçı köçəri xalqlarının qədim idman növlərində kök vuru, Qazaq kürəsi, ox atma və digər yarışlarda öz qüvvəsini sınadı. Bu idman növləri qədim olmasına baxmayaraq, bu gün də öz aktuallığını itirməyib və idmançılarla yanaşı turistlərin də diqqətini cəlb edir. 5-ci Ümumdünya köçəri oyunlarının açılış mərasimi əsl bayrama çevrildi. Diqqət yalnız idmana deyil, mədəni tədbirlərə də yönəldilmişdi. Oyunların ən vacib hissələrindən biri etnik kənddir. Burada qonaqlar köçəri xalqların həyat tərzinə qərq oldular. Milli yeməklərdən dadıb, ənənəvi sənətkarlıq üzrə ustad dərslərində iştirak etdilər. I came from Scotland, but I am from France originally. Mən Şotlandiyadan gəlmişəm. Köçəri xalqların tarixi məni çox heyrətləndirdi. Sanki dünyanı yenidən kəşf etdim. Hər şey çox xoşuma gəldi. Tədbir yüksək səviyyədə təşkil olunub. Ziyarətçilər arasında qardaş ölkələrdən olan idmançıları dəstəkləmək üçün velosipedlə 11 min kilometr yol qət edənlər də var idi. Дружба это самое сильное слово. Dostluq ən güclü sözdür. Mən köçərlərin festivalını dəstəkləməyə gəldim. Burada dünyanın hər yerindən qardaşlarımızı gördüm. Qazaxıstan, Özbəkistan, Qırğızıstan, Azərbaycan, Türkiyə. Ey aziz anam Azərbaycan, Azərbaycan, səni bağlıyam Azərbaycan, Azərbaycan. Ömrümün mənasısan, qardaşlıq dünyasısan. Anamın anasısan, Azərbaycan, Azərbaycan. Köçəri oyunları idman və mədəniyyət vasitəsilə xalqların birliyinin rəmzinə çevrildi. Oyunlar ənənələrin qorunmasının nə qədər vacib olduğunu və bununla yanaşı qarşılıqlı əlaqələrin yeni formalarını yaratmağın əhəmiyyətini göstərdi. İlk dəfə Qazaqistandayım. Qazaqistanı belə gözəl, bu qədər gözəl düşünəməmişdim. Daha doğrusu, ilk dəfə gəlincə çox etkiləydi beni. Oyunlar da çox mükəmməl, çox iyi orqanizə olmuş, hər şey çox iyi, misafirlərlə ilgilənmək iyi, məkanlar iyi, oyunlar güzəl və ilk dəfə gördüyümüz oyunlar bunlar bizim, dolayısıyla bizi çox etkilədi. Yarış iştirakçılar arasında Azərbaycanlı idmançılar da var idi. Ölkəmizi 54 nəfərlik nümayəndə heyəti təmsil etdi. İdmançılarımız ənənəvi idman növlərində yarışdılar. Qazaq güləşi 60 kilo çəkilərində iştirak edirdim, gümüş medal qazandım. 21-ci səfərdə qatılıram. Mən kəmər güləşindən qatılmışdım, alış idmanlarında və 3-cü yerə çıxdım. Tədbir çərçivəsində bir həftə ərzində köçəri xalqların zəngin və dərin tarixinə həsr olunmuş mədəni və elmi tədbirlər də keçirildi.
Rövşən İlyasov, Cəmən İlyasova Vüsal Qaracan, Azərbaycan Televiziyasının Mərkəzi Asiya Bürosu, Astana, Qazaxıstan. Davam edirik. Bugünkü efirimizdə yeni tədris ili ilə bağlı bir çox mövzularımızı biz elə təhsilə ayırmışıq. Tələbələr, tələbə adını qazananlar, bir daha təbrik edirik sizi və yeni tədris ili ilə bağlı da bütün təhsili sevən hər kəsi təbrik edirik. Və biz bugün tələbə yataqxanalarından danışacağıq, Şaiq. Düşünürəm ki, düzdür, bu məndə arzu olaraq qalıb, tələbəlik illərində yataqxanada yaşayaraq təhsil almamışam. Tələbə həyatı deyirlər. Tələbə həyatı deyəndə, bu yataqxanadır, kirayə evdir. 3-5 tələbənin bir yerdə qalmasıdır, bir çörəyi bölüşməsidir, bəzən bir kartofu bölüşməsidir. Sən öz təcrübəni bizlə bölüşə bilərsən. Eynən, bu barədə rayon uşaqları bir qədər şanslıdır deyə bilərəm. Və mənim elə Bakıda yaşayan, burada evləri olan tələbə yoldaşlarım da var idi. Bir növ mənə belə həsrətlə baxırdılar. Deyirdilər ki, sən əməlli başlı tələbəli həyatı yaşayırsan, əslində gözəldir, zövqlüdür. Əziz tələbələr, o qəbul olanlar, alın təri ilə əziyyət çəkirsən, oxuyursan gecə-gündüz ki, ali təhsil alacaq və universitetə qəbul olursan, çətinlik ondan bitmir. Mən biraz demotiv eləməyim də sabah-sabah. Yəni, çətinlik ondan bitmir. Ondan sonraki mərhələ də başlayır. Kirayədə qalırsan, bəzən kirayə qaldığın ev sahibi, sahibəsi fərqi yoxdur, ondan problem yaşayırsan, evi tərk etməyə məcburiyyətində qalırsan. Bax, elə həyat o problemləri həll edərək gözəldir. Çünki dostlarım gəlirdi yanıma, məsələndirəm. Yəni, bu problem yaşanırdı. Yəni, bir də görürsən, səs gəlir evdən və yaxud, nə bilim, səsli küylü olur da. 5-3 uşağın bir yerdə olması düşün, yəni, tələbə yoldaşları deyirsən, gülürsən, istər-istəməz altdakı qonşu, üstdəki qonşu narahat ola bilir. Və bu problemi də yaşamamaq üçün mən düşünürəm ki, elə 5-6 nəfərin bir yerdə qalmasındansa, 2 nəfər bir yerdə qalsa daha yaxşı olar. Çünki bəzən 2 nəfərin siyahısı uzanır-uzanır, 5-6 nəfərə döndür. Yəni, bir evdə 5-6 nəfər qalırdı. Təcrübə təbii ki, danışır burada hörmətli tamaşaçılar. Şahid bunu yaşayıb. Və tələbə yataqxanalarında vəziyyət nədir? Bununla bağlı araşdırmamız var. Gəlin izləyək, daha sonra studiyamızda yenidən görüşürük. Yeni tədris ili başladığından müxtəlif bölgələrdən Bakıya xeyli sayda tələbələr gəlir. Onlar yataqxanada qalmağı üstün tuturlar. Görüntülər Dillər Universitetinin yataqxanasındandır. Tələbələrin burada rahat yaşaması üçün yaradılan şəraitlə maraqlanır. Bizim Azərbaycan Dillər Universitetinin yataqxanası 4 blokdan ibarətdir, 5 mərtəbəlidir. Biz çalışmışıq tələbələr hər bir ehtiyacı olan bir şeylə təmin eləmişik. Hər bir otaqda internetlə təmin eləmişik. Kombi sistemi qoşulub, yəni tələbənin, bizim universitetin tələbələrinin bu yataqxanada qalmasına heç bir problem yoxdur. Yataqxananın hər mərtəbəsində universitetdə təhsil alanlar üçün 2 və 4 nəfəri otaqlar, ümumi mətbəx və sanitar qovşaqlar var. Birinci kursdan etibarən Dillər Universitetinin Qızlar Yataqxanasında qalıram. Buradakı şərait tələbələr üçün çox uyğundur. İnternetlə təmin olub binamız, istilik sistemi qaydasındadır, yəni bir tələbənin yaşaması üçün, dərslərinin alınma şəkildə yerinə yetirilməsi üçün bütün şərait yaradılmışdır. Tibb Universitetinə məxsus yataqxanaların isə əsas özəlliyi onların tədris korpuslarından eyni ərazidə yerləşməsidir. Bu da tələbələri əlavə xərcdən qutarır. Azərbaycan Tibb Universitetinin 5 yataqxanası var, 1 yataqxana əsasında təmirə dayanıb. Hal-hazırda 4 yataqxanamız fəaliyyət göstərir, yəni tələbələr yaşayır. 1 və 2 sali yataqxanalarımızda Azərbaycan vətəndaşı olan qız tələbələrimiz, 5 sali yataqxanada əcnəbi tələbələrimiz, 6 sali yataqxanada isə Azərbaycan vətəndaşı olan oğlan tələbələrimiz yaşayır. Avqust ayının 15-dən artıq biz yuxarı kurs tələbələrin, 28-dən etibarən isə 1-ci kurs tələbələrin yataqxanada təminatına başlamışıq. Tibb Universitetinin yataqxanasında tələbələr üçün idman kompleksi də daxil olmaqla ümumilikdə hər bir şərait yaradılıb. Bəzi yataqxanalarda valideynlərə xüsusi güzəştlər də nəzərdə tutulub. Onlara övladlarından görüşmək, hətta bir gün gecələmək imkanı da verilir. Kirayələr çox bahadır, indiki dövrdə. Yataqxana hamı üçün çox yaxşıdır. Həm universitetə yaxındır, bütün korpuslara yaxındır. Dərsə getmək, gəlmək, oxumaq üçün şərait yaradılıb. Aşağıda oxuzal var, iki yerdə. Otaqlar yaxşıdır, hər şey, işıqlanması. 4 ildir bu tələbə evində qalıram. Hər hansısa bir problemlə qarşılaşmamışam. Yəni,
kitabxanamızda tələbələri təmin etmək üçün yəni hər ixtisasa uyğun vəsaitlər var. Orada hər hansı bizi maraqlandıran araşdırmaları aparmaq üçün internetdə təchiz olunub. Yataqxana ilə bağlı heç bir problemimiz yoxdur. Səhər və axşam saatlarında təhlükəsizliyimizin tam təmin olunması üçün aşağıda mühafizə xidmətimiz. Yataqxanamızın oxu zalı vardır ki, biz burada istədiyimiz kitablarla təmin olunmuşuq və istənilən saatda aşağı düşüb kitablardan istifadə edə bilirik. Müxtəlif kitablar var burada. O kitablarla yəni oxuyuruq boş zamanlarda. Hər bir şəraiti yaxşıdır. Aylıq ödənişlərə gəlincə bu otağın həcmindən asılı olaraq dəyişir. Ümumilikdə isə qarşıdakı illərdə yataqxanaların daha da müasirləşdirilməsi planlaşdırılır. Məqsəd isə birdir: tələbənin rahatlığını təmin etmək. Ələkbər Salih, Emin Tağıyev, Zaur Həşimov, Teleser. Hər birimiz həm zamanımıza, həm də büdcəmizə qənaət etmək üçün xarici saytlardan, mağazalardan alış-veriş edirik əlbəttə, amma xaricdən gələn kargolar virus daşıyıcısı hesab olunmur. Çünki bilirsiniz ki, hazırda meymun çiçəyi virusu ilə bağlı da dünyada bir təbir çalınır, deyilmi? Bəli, bəli. Və canımız o birisi pandemiya dönəmi mənim üçün o qədər ağır oldu ki də. Düzdür, işlədik, çalışdıq, o məsafəni qoruduq, amma həyatımız boyu heç düşünməzdik ki, belə bir vəziyyətə gəlib qalacaq belə bir vəziyyətdə və şəhərin küçələri bomboş. O filmlərdə olur bəzən, yəni tərk edilmiş ağlımıza şəhər. Ağlımıza gəlməyən, başımıza ağlımıza gəlməyən, doğrudan da elə başımıza gəlmişdi. Və bu koronavirustan bir təhər canımızı, yaxamızı qurtarmaq istəmişkən, ki, qurtardıq da. Yəni, xaricdən sifariş edirdin həmin dövrdə? Yox, o dönəmdə yox. O dönəmdə yox, amma belə ara sıra olur yeni da sifarişlər. Yeni başlayanda amma edirdik, təbii ki. Bəli, gələn bəli. Bütün kargoları o dezinfeksiya etmədən evə buraxmırdıq, əlbəttə. Eynən. Amma yenə də deyirəm ki, gələn, bu elə marketlərdən, mağazalardan gələn məhsullara da bayıq edir. Meymun çiçəyi hardan çıxdı, necə çıxdı, anlaya bilmirəm mən bunu və sosial mediada düzdür yalan məlumatdır, rəsmi bir məlumat da yoxdur, Azərbaycanda da olması ilə bağlı, çox şükür ki, yoxdur. Amma bu xaricdən gələn bağlamaların üzərində bu virusun qalıcılıq müddəti məsələsi var axı. Əvvəl də bu məsələ gündəmdə idi. Bu da virusa görə dəyişir əslində, növünə görə dəyişir. Virusa görə dəyişir, əlbəttə dəyişir. İndi bu virusla bağlı çox belə açıq tam məlumatlı da deyilik. Koronavirusla bağlı kifayət qədər təcrübə toplamışdıq. Bir doğmamıza çevrilmişdi və onun simptomları nələrdən ibarət idi. Bütün bunlar haqqında məlumatımız var idi. Amma xaricdən gələn bağlamaların üzərində virusun olma Daha uzun müddət qalma şeyi varmı görəsən və bu maraqlı gəlir bizə və yoluxma ehtimalımızı daha da artıra bilər yeri gəlmişkən, əgər belə bir vəziyyət yaranarsa. Bu haqda da bir araşdırmalı mövzumuz var, tamaşaçılarımıza təqdim edəcəyik. Çünki dediyin kimi, elə ölkənin demək olar ki, bir 70-80% ölkə xaricindən saytlarda müəyyən alış-verişlər eləyirlər. Və o bağlamaları götürəndə də bağlama ilə virusun keçməsi reallaşa bilərmi, bilməzmi? Bu suala da cavab tapmağa çalışmışıq. Xaricdən onlayn sifarişlərə tələbatın artması həm də kargo şirkətlərinin sayının çoxalmasına gətirib çıxarır. Bugün dünyanın istənilən nöqtəsindən məhsul sifariş etmək mümkündür, amma əksəriyyət kargolar vasitəsilə hansısa virusun yayıla biləcəyini düşünür. Məncə kargo xəstəlik mənbəyi ola bilər. Qutuları götürəndə silirəm, təmizləyirəm, sonra açıram. Türkiyədən, Amerikadan sifariş edirəm və kargolarım gələndə dezinfeksiya etmirəm əllərimi və belə şeylərə fikir vermirəm, ümumiyyətcə. İstədiyim kimi açıb avtomatikdə istifadə edirəm. Yolda da açıb baxıram ki, maraqlı gəlir ki, görüm istədiyim o cür gəlib, yoxsa razmerinə uyğundur, ayaqqabı mı, koftan mı, nəsə. Yəni, baxmıram, evdə gedim gözləyim, nəsə təmizləyim, spirtli avadanlıqlarla istifadə edirəm, xeyr, heç biri yoxdur. Hazırda bağlamaların çoxu ölkənin əsas çatdırılma ünvanı olan Azərpoçt vasitəsilə sifariş edilir. Qurumdan bildirildi ki, ölkəyə gələn bağlamalarla bağlı heç bir təlaşa əsas yoxdur. Hazırda meymun çiçəyi virusu ilə bağlı ölkəmizdə, o cümlədən xaricdən gələn bağlamalarda təşviş yaradacaq bir hal müşahidə olunmadığından, tərəfimizdən də xüsusi tədbirlərin icrasına ehtiyac görülmür. Bununla belə qeyd eləməliyik ki, Dövlət Sanitariya Nəzarətinin və əhalinin sanitariya-epidemioloji salamatlığının təmin olunmasında rol oynayan əsas iştirakçı qurumun tədbirlərinə və çağırışlarına uyğun olaraq Azərpoçta daima addımlar atır. Kargo şirkətləri də məsələyə həssas yanaşdıqlarını açıqladılar.
risk taşıyıcısı olan ölkələrdən Azərbaycana gün ərzində minlərlə bağlama göndərilir. Belə ki, yerli ambara daxil olan hər bir bağlamanın səthi dezinfeksiya edici məhsulla tam təmizləndikdən sonra rəflərə yığılması prosesi həyata keçirilir. Şirkət olaraq xəstəliyin yayılma riskinin azalması məqsədi ilə tibbi əlcəklərdən və dezinfeksiya edici məhlullardan istifadə edirik. Son zamanlar dünyanı cənginə alan meymun çiçəyi virusunun ölkəmizə məhz kargolar vasitəsilə ayaq aça biləcəyi iddiaları da az deyil. Həkimlər isə bunun əksini söylüyor. Biz bildiririk ki, meymun çiçəyi infeksiyası uzun müddət əşyaların üzərində sağ qalması mümkün olmadığı üçün kargo vasitəsilə, müəyyən əşyalar vasitəsilə yoluxması mümkün olmaz. Amma necə yoluxa bilər? Xüsusilə də dəsmal və yaxud da ki, bədən səthinə təmas eləyən geyim vasitəsini, bir başqasının geyim vasitələrini istifadə edərlərsə ya da dəsmallardan istifadə edirlərsə, yaxın təmas vasitəsilə yoluxma halı ola bilər. Kargolar virus daşıyıcısı hesab edilməsə də, hər halda ehtiyatlı davranmaqda fayda var. İstənilən infeksiyaya yoluxma riskini minimuma endirənsə, ilk növbədə şəxsi gigiyena qaydalarına riayət və əməl etməkdir. Aydan Əliyeva, Emin Tağıyev, Çinarə Vaqif, Tirisəhər. Nə xoş ki, artıq 4 ildirdik ki, səhərlərimiz bütöv Azərbaycanda açılır və biz torpaqlarımızı işğaldan azad etdikdən sonra sürətli orada bərpa quruculuq işlərini görürük və bu barədə məlumatı tamaşaçılarımıza çatdırırıq. Digər sahələr kimi elə təhsil sahəsində də yeniliklər var Qarabağda. Qarabağ Universiteti bu il fəaliyyətə başlayır. Necə sevindirici haldır əlbəttə bu. Və bu il yeni tədris ilində 10-a yaxın yeni tədris ocağı Qarabağda fəaliyyətə başlayacaq. Şahin. Bəli, və bu böyük qayıdış reallaşdı və mütəmadi olaraq mərhələli şəkildə həmin ərazilərdən uzaqlaşdırılmış zamanında qaçqın düşmüş insanlar yenidən öz doğma torpaqlarında və öz məktəblərində oxuyacaqlar. Və zamanında orada təhsil ala bilməyən, təhsilini yarımçıq qoyan insanlar bugün övladlarını orada məktəbə yola salacaqlar. Qarabağ Universiteti elə orada Xocalıda ilk zəngin çalınması o qədər belə qəribə səslənir ki, insan üçün. Çünki biz kifayət qədər gözlədik, çox səbr etdik. Amma çox şükür ki, səbrimiz belə deyək də, bir yerdə tükəndi və hər şey istədiyimiz kimi oldu. Və təkcə bu il 10-a yaxın təhsil ocağının açılması planlaşdırılır. Və Xocalıda, sonra Sus kəndində, ondan sonra Şuşada bir nömrəli məktəb fəaliyyətə başlayır. Bundan da bağlı yeri gəlmişkənlər çox maraqlı bir sujet hazırlamışıq. Təklif edirəm ki, elə əhval ruhiyyəmizin belə gözəl yerində biz o sujeti mütləq izləyək. İlk zəng. Yenidən Xocalıda eşidiləcək. Xocalıdakı bir nömrəli tam orta məktəb yeni tədris ili üçün açılışa tam hazırdır. Burada Xocalıya köçürülmüş ailələrin övladları təhsil alacaqlar. Köçürülən ailələrin sayı artdıqca məktəbdə şagirdlərin də sayı artacaq. Xocalı şəhəri işğaldan azad olunduqdan sonra burada 44 ailənin yaşayışı təmin edilib. Həmin 44 ailənin övladları bu məktəbdə təhsil alacaqlar. Məktəb binası 2 korpusundan ibarətdir. Tədris korpusu və idman zalı, akt zalından ibarət olan 2 korpusundan ibarətdir. Məktəbimiz 132 yerlikdir. Məktəbdə sinif otaqlarında hər cürə şərait yaradılıb. Şuşa şəhər bir saylı tam orta məktəb də yeni tədris ilində ilk şagirdlərini qarşılayacaq. 960 yerlik 3 mərtəbəli təhsil ocağı 40 sinif otağından ibarətdir. Şagirdlərimizə artıq dərslik paylanması, dərslik paylanmışdır. Bundan əlavə olaraq bildirə bilərik ki, məktəbimiz üzrə pedaqoji şura iclası keçirilmişdir və pedaqoji şura iclasının qərarına əsasən məktəbli geyim formaları da təyin olunmuşdur. 16 sentyabr 2024-cü il tarixdə yeni və müasir infrastruktura malik olan məktəb binamızda 100-dən çox şagirdin təhsil alacağı gözlənilir. Bu il Laçının Sus kəndində də yeni məktəb binası istifadəyə verilib. Yaxınlıqdakı Bəylik kəndinin şagirdləri də bu məktəbdə təhsil alacaqlar. Sus kənd tam orta məktəbi 132 yerlik üçün nəzərdə tutulmuşdur. 11 sinif otağı var. Kimya kabineti, biologiya kabineti, informatika kabineti, texnologiya kabineti var. Eyni zamanda bufet, idman zalı, böyük bir kitabxana və digər məktəb üçün lazım olan bütün infrastruktur qurulub. Dövlət İmtahan Mərkəzi yeni açılan məktəblərin kitabxanalarına müxtəlif nəşrlər təqdim etdi.
Dövlət İmtihan Mərkəzinin nəşirləri olan metodik vasitələr, lüğətlər, abituriyent jurnalının xüsusi nömrələrini biz 74 adda 350 vəsait olmaqla işğaldan azad edilən bölgələrdə yeni istifadəyə verilən məktəblərə təqdim eləmişik. Yeni tədris ilində Qarabağ və Şərqi Zəngəzurda 10-a yaxın yeni tədris ocağı istifadəyə veriləcək. ...141'dən 146'ya qədər olan nişanlar dəmir yol kəsidində yaxınlaşma nişanlarıdır. Bunları hərdən avtomagistraldan çıxış nişanlarından qarışdırırlar. Ancaq onlar göz rəngdə ax fonda olur. Bu nişanlar isə ax fonda qırmızı rəngdə xətlər olur. Bunlar dəmir yol kəsidində yaxınlaşmanı göstərir. 3 xətdə olan 150-300 metr qaldığını göstərir təxmini. 2 xətt çəkilmiş 100-150 metr qaldığını göstərir. Bir xətt isə konkret olaraq 50 metr qaldığını göstərir. Şlaqbanlı və ya şlaqbansız dəmir yol kəsidi nişanları yaşayış məntəqəsində minimum 50 metr, maksimum 100 metr məsafədə tətbiq olunur. Məntəqədən kənarda isə 150-300 metr məsafədə tətbiq olunur. Bu nişanlar özü tək quraşdırılan zaman 150-300, aşağısında 141-dən 146-ya qədər olan nişanlarla tətbiq olunduqda isə qoyulan verilmiş məsafələrə görə tətbiq olunur. Və bu nişanlardan 141-dən 143-ə qədər olanlar yolun sağ kənarına, 144-dən 146-ya qədər olanlar isə yolun sol kənarına quraşdırılır. Bugün şənbə günüdür və səhər saat 8-dən etibarən sizinlə birlikdəyik, hörməti tamaşaçılar və efirimiz davam edir. Bir saatimizi geridə qoyduq, növbəti bir saat boyunca da sizinlə birlikdə maraqlı mövzuları və əziz həmkarımla birlikdə müzakirə edərək sizə təqdim edəcəyik. Bəli, təqdim edəcəyik. Başqa nələr gözləyir? Biz Formula ilə bağlı tamaşaçılarımıza məlumat verəcəyik. Artıq Azərbaycan Grand Prix-sinə son bir gün qaldı və mən bildiyimə görə yüngül qəzalar falan da olub. Amma hər halda daha öncədən də biz bu təcrübəni yaşamış bir ölkə olaraq deyə bilərik ki, hər halda orada olan o pilotların Bakı şəhər halqasını çətin adlandırması elə belə deyildi. Əslində, bəli. Və bu özünü yavaş-yavaş göstərməyə başlayır. Əcnəbi turistlər, əcnəbilər daha doğrusu, turistlər, yerli, xarici fərq etmir. Xüsusi maraq göstərirlər bu yarışa. Formula 1 yarışlarının hər halda biz də bu istiqamətdə tamaşaçılarımıza mütəmadi görüntülər, məlumatlar təqdim etməyə çalışırıq. Formula 1 2024 Azərbaycan Qran Prisi üçün artıq son bir neçə gün qalıb, şəhərimiz Bakı demək olar ki, hazırlıqlarını tam yekunlaşdırıb. Hazırda biz Bakının mərkəzi küçələrindən biri olan Targovu kimi tanınan Nizami küçəsindəyik. Buradan da pilotlar keçəcəyi üçün artıq burada tam əhatələnib. Və maraqlısı odur ki, artıq turistlər, azarkeşlər şəhərimizə bir neçə gündür ki, gəliblər. İndi gəlin onların təəssüratlarını öyrənək görə şəhərimiz haqqında nələr düşünürlər və oyunlardan gözləntiləri nələrdir. Biz Rusiyadan gəlmişik. Bakıya ilk səfərimizdir. Ailəliklə oyunlara görə gəlmişik. Gözəl rəqabətli oyunlar keçəcəyinə inanırıq. Biz Mercedes komandasına Lewis Hamilton'a azarkeşlik edirik. Bakının çox yerini gəzmişik. Alov güllələrinə də baş çəkdik. İçəri şəhəri gəzmişik. Dağüstü tərəfdən Bakının çox gözəl görüntüsü var. Yeməklərinizin də dadına baxmışıq. Adlarını tam yadımda saxlaya bilməmişəm, amma burada restoranda olduq. Milli mətbəxinizdən çox razıyıq. We're from Canada. Kanadadan gəlmişik. Birinci dəfədir ki, Bakıdayıq. Çox gözəl şəhəriniz var. Gözəl tarixi məkanlarınız, gəzməli, görməli yerləriniz var. Bir neçə gündür Bakıdayıq. Şəhəri gəzməyə çıxmışıq. Bakının insanları da mehriban və gülər üzlüdür. Oyunları izləməyə qala bilməyəcəm. Kanadaya dönməliyik çünki. Amma oyunlar ərəfəsində gəlib Bakını gəzib görmək istədik. Bakıya ilk dəfədir gəlirik. Rusiyadan gəlmişik. Mehriban, istiqanlı insanlarınız var. Burada hava möhtəşəmdir. Doyunca gəzə bilirik. Oyunlara görə gəlmişik. Maraqlı oyun, müsbət nəticə gözləyirik.
Şəhərdə çəkiliş apararkən Formula 1 marşallarına da rast gəldik. Onlar da artıq bir neçə gündür Bakıdadılar. Dünyanın hər yerində Formula 1 yarışlarının təşkilatçılığında və keçirilməsində marşallar böyük əhəmiyyət daşıyır. Onlar bu idman növü üzrə yarış rəsmiləri də adlandırırlar. We are here for marshalling. Biz artıq neçə ildir Bakıya gəlib gedirik, Formula 1 marşalıyıq. İşimiz pilotların rahatlığını təmin etmək, həm də oyunlara fayda verməkdir. Bakı çox möhtəşəm şəhərdir. Qonaqpərvərliyiniz, mehribanlığınız çox gözəldir. Şəhər də çox gözəldir. Memarlığı, quruluşu, hər şey əladır. Qazaxıstandan gəlmişik, ilk dəfədir Bakıdayıq. Çox bəyəndim şəhərin memarlığını, tarixi yerlərin. Xüsusilə alov güllələrindən şəhərin görüntüsünü izləmək çox gözəl idi. Oyunlara görə Bakıdayıq, Ferrari komandasına azarkeşlik edirəm. Salam, Bakı möhtəşəm şəhərdir. İnsanı, havası, gəzməli, görməli yerləri, tarixi sadəcə möhtəşəmdir. Formula 1 izləməyə gəlmişdim, amma bir az tez gəldik ki, şəhəri də gəzə bilək. Formula 1 oyunları üçün gəlmişik. Mən Ferrari azarkeşlik edirəm. Keçən ildə gəlmişdik. Hər gələndə Bakını gəzirik. İçəri şəhərdə və Qız qalasında olduq. Çox bəyəndik. Formula 1 Qatar Airways Azərbaycan Grand Prix-si 2024-ü səbirsizliklə gözləyən azarkeş turistlər paytaxtı gəzir, şəhərlə tanış olur, sakinlərlə ünsiyyət qurmağa çalışırlar. Bakı şəhər halqasının məlumatına görə yarışa olan maraq gözləntiləri üstələyib. 13-15 sentyabr tarixlərində keçiriləcək Formula 1 Grand Prix-sinə bütün tribuna biletləri satılıb. Azarkeşlərin böyük marağı səbəbindən bu il sayı 8 olan tribunaya ikisi də əlavə edilib. Onların ümumi tutumu ötən illə müqayisədə 35% artırılıb. Gülnar Elqarqızı, Emin Tağıyev, Teleseher. Azərbaycan televiziyasının efirində ən maraqlı layihələrdən biri də Düşən Pullar layihəsidir ki, dünən yeni mövsüm ilə başlayıb artıq. Bəli. Və Şaiq, sən həmin verilişdə iştirak etmisən. İstərdim təəssüratların necədir, bunu bizimlə bölüşəsən. İstəyərdim sənin onu təəssüratları bölüşəndə belə bir ifadə işlədim ki, bəli, getdim, qatıldım, biraz çətin idi, maraqlı idi və sonda əlbəttə ki, qazandım. 100 min manatı qazandım, amma təəssüflər olsun, 100 min manatın bir addımlığında toxunursan pullara, sanki sənindir kimi hiss eləyirsən. Amma 8 sualın axırına çıxa bilmirsən, çox maraqlıdır. Və buradan da Şəhriyarı salamlayırıq dostumuzu. Salamlayırıq. Şəhriyarın təqdimatında möhtəşəmdir və izləyicisi ayrıdır. Bu arada teleməkanın ən bahalı layihəsidir deyə bilərik. Bəli, çox maraqlı layihədir və hər birimiz izləyirik əslində. Bəli, və o özünə inanan, güvən amur deyir, döşünə döyürsənsə bilinə bu ilgə. Biliyinə inanan. Bəli, və öz intellektinlə, savadınla 100 min manat az pul deyil. Yəni, 100 min manatı qazansan, bütün həyatın dəyişir. Belə deyə bilərik də. Məşhurlar iştirak edir. Bəli, ilk mərhələdə təbii ki, məşhurlar, daha sonra adi insanlar da qatıla bilərlər. Yəni, amma qrup şəklində qatılmaq vacibdir. Yəni, bir sinif yoldaşını yanına alıb qatıla bilərsən, bir rəfiqəndən, bir dostundan və yaxud ailədən qatılmaq olar. Hər halda düşünürəm ki, qazananların sayı çox olacaq. Və televiziya olaraq da elə məqsədimiz bundan ibarət ki, həm qazansınlar, həm belə qazansınlar, həm də elə qazansınlar. Bəli, yeni mövsümdə hər həftənin cümə günü saat 22:00-da Düşən Pullar layihəsini izləyə bilərsiniz. Bizim də anonsumuz var. Dünən efirə gedib artıq veriliş. Bəli. Və gəlin izləyəmək tamaşaçılar. Dəyərli xanımlar və cənablar, Orxan Aslanov, Günay Özsara. Salam, salam. Xoş gördük. Salam. Xoş gördük. Xoş gördük. Hazırıq oyuna? Hazırıq. Xanımlar və cənablar, hazırıq. A variantı, sarı. B variantı, yaşıl. C variantı mavi və D variantı qara. Həyəcanlıyım mən də sizin kimi. Diqqət, sual. Göy qurşağında hansı rəng yoxdur? Göy qurşağında hansı rəng yoxdur? Tələsməyin. Deməli, okey. Müzakirə eləyin, hələ vaxta var. Okey, cavab verə bilərəm. Danışın da siz. Göy qurşağında qara rəng yoxdur. Davay. Dostlar, vaxtınız çox az qalıb, elə eləyin, kənarda pul qalmasın, yoxsa... Sizin üçün çox narahat olacam. Və... Bravo! Bravo! Qara rəng, bəli, doğru cavabı idi. A variantı, bənövşə. B variantı, rəng-rəng.
C variantı gizlengaç və D variantı 7 şişə. Nəsə yadınıza düşür? 7 şişə mən oynamışam. Gizlengaç 7 şişərəm yadıma düşür. Bizdən sizə kim düşə? Bu ifadə hansı oyunda səslənir? Diqqət. Bənövşə. Heç bir şey deyə bilmərəm. Mən yalnız bir söz deyə bilərəm. Vaxt getdi. Bənövşə. Dəqiq. Rəng-rəngi bilmirəm nədir, amma bənövşə idi deyəsən. Bir-birinin üstünə qatırsın. Bənövşə. Dəqiq. Rəng-rəng bilmirəm nədir, Orxan. Qoydaq əbəl eləyək. İkisinin arasında qalmışam. Aaa, ürəyim çəkildi. Okey. Bəli, tam doğru. Həbibullah Şaxtaxtinski. A variantı, B variantı, Əli Hüseyn Quliyev. Və nəhayət, C variantı, Yusif Məmmədəliyev. Mən bunu bilməsək, biz burası ayıbdır da, çünki... Həyatda heç nə ayıbdır. Hər şey ola bilər. Biz hər şeyi öyrənirik. Əlbəttə ki. Diqqət, sual. Yerli filiz yataqlarının işlənməsində hansı Azərbaycan kimyacısının böyük rolu olub? Yusif Məmmədəliyev. Əli Hüseyin Quliyev. Yerli fizik yataqları. Kimyacısı Yusif Məmmədəliyev. Manat itirilmiş məbləğ oldu. Amma yenə də alqışlayaq, dostlar. Çox sağ olun. Çox sağ olun. Sağ olun. Təşəkkür edirəm. Səhər-səhər çayını süzüb, telesəhəri izləyən bütün tamaşaçılarımızın bir daha sabahı xeyir olsun və biz davam edirik. Hər kəsi maraqlandıran bir mövzumuz var əlbəttə, bu da pulla bağlıdır. Pul qazanmağı, pul xərcləməyi hər kəs sevir. Deyək ki, pul qazandıq, bəs onu harada saxlayaq? Evdə mi, yoxsa bankda mı? Bu barədə sujetimiz olacaq, araşdırmamız var əlbəttə. Ümumiyyətlə, pulu qazanmaq, onu xərcləmək və qazandığımız pulu daha da çox atmaq. Bunlar tamamilə ayrı-ayrı bacarıqlardır. Sən harada saxlayırsan pullarını? Mən çalışıram, bankda saxlayıram. Deməli, varındı. Onu yoxluyurdum, şayıq. Onu yoxluyurdum. Pul olanlara aiddir təbii ki. Amma zarafat bir kənara, deyirəyə banka aparıb pul qoyaq. Bankda da depozit faizləri həmişə bu mövzu açılanda ilk mənim ağlıma gələn nədənsə, yaralı yerim. Elə məhz bu mövzudur. Depozitlərin faizi çox azdır. Əziz o bank təsisçiləri, əziz o bank sahibləri, bankçılar... Nə bilim, bu mövzunu hər halda siz özünüzlə, öz aranızda, iclaslarınızda masaya yatırmalısınız. Kredit faizləri çox olduğu kimi. Krediti çox verirsiniz bizə, amma bizdən pulu alanda depozit kimi çox aşağı faizlə alırsınız. Yəni, kifayət qədər aşağı faizli yeri gəlmişkən, indi buna görə də ola bilər ki, bir çoxları düşünür ki, elə o pulunu evdə saxlasa daha yaxşı olar. Məsələn, mənim qohumum kimi. Döşəyinin içində saxlayır pulu. Birisi, nə bilim, xalçanın altında saxlayır, birisi evində saxlayır. Amma mən nədənsə əlimdə bir az bir miqdar pul olanda davamlı onu yatırım məqsədi ilə istifadə edirəm. Yeni biznes üçün. Bəli, düzdür, sonra pulsuz qaldığım vaxtlar çox olur, amma əlimdə olan pulu bəzəndirəm ki, niyə görəsən oraya yatırdım mən, amma təbii ki, effektini də alıram. Deməli, sən pulu qazandıqdan sonra onu artırmağı bacaran insanlardansan. Bəli, bəli. Və bir də o ekonomiyanı yaxşı bilirəm. Bunun adı simiclik deyil, əsla. Yəni, deyirlərə bəzən hacı qaralıq falan düzdür. Çox şükür, mən dostlarım arasında elə bir ad çıxarmamışam. Elə bir problemim yoxdur mənim, amma xərcləyəndə də belə ehtiyatla xərcləyə bilirəm. Bəzən bir çayı mənə 15-20 manata verirlərsə, orada deyinə bilirəm yəni. Çünki dəyər söhbəti var, aldığın məhsulun dəyəri söhbəti var. Nəysə, bunlar da ayrı günün mövzudur. Mənim bu mövzudə əməlli başda ürəyim dolurmuş. Audit ruhlu həmkarım var mənim. Bank yoxsa ev. Əziz tamaşaçılar, bu mövzunu araşdırmışıq. Pulu harada saxlamaq daha etibarlı sayılır. Əksəriyyətimiz gələcəyimiz üçün durmadan işləyir, gəlirimizin bir hissəsini toplamağa çalışırıq. Aylıq xərclərdən artıq qalan vəsaitləri saxlamaq üsulları isə müxtəlifdir. Kimisi pulunu evdə, kimisi isə banklarda depozit şəklində saxlamağa üstünlük verir.
Pulu bankda yoxsa evdə saxlamaq daha etibarlı? Evdə saxlamaq etibarlıdır. Nəyə görə? Banklar dünyada gedən proseslərlə bağlı inflasiya eləyə bilər və pul bata bilər. Amma əlavə yatırım eləmək olar, hansısa bir mülkiyyət filan almaq olar. Evdə, nə bilim, təhlükəsizlik normal olmur da. Amma bankda bilirsən ki, nəzarət var, mühafizəçilər var. Bankda sabah o pul dəyişilə bilər, pul nəsə olar. Etibarı dəyişiləcək, bank ödəyəcəkdir. Bəlkə uğurluq, talançılıq, müəyyən şeylərin qarşısını almaq üçün bank gənəli verişdir. Sosial mediada yəni, hər bir şey açıqlanır. Yəni, bu bank bağlanır, o birisi açılır, bu birisi. Yəni ki, inam yoxdur. Etibar baxımından əslində bankda saxlamaq yaxşıdır. Amma xərcləmək baxımından evdə saxlayanda yaxşı olur. Məncə evdə. Çünki banklar bankdan pulları məxfi hakerlərin əlindən banka qoymaq mümkün deyil. Ancaq evdə saxlasan mümkündür. Mütəxəssislər isə vəsaiti evdə saxlamağı tövsiyə etmirlər. Bunun bir neçə səbəbi olduğunu deyirlər. İnsanlar öz vəsaitlərini banklara yerləşdirərkən birinci növbədə həmin vəsaitlərin fiziki şəkildə qorunmasını əldə etmiş olurlar. Yəni onların pullarının salamat olmasına zəmanət qazanmış olurlar. İkinci növbədə yerləşdirilən vəsaitlərin üzərinə faizlər gəldiyinə görə bu zaman onlar inflyasiyadan qorunmuş olurlar. Vətəndaşın bir ürəyində şübhə qalırsa ki, məsələn, vəsaitimi qoyuram, evdə daha etibarlıdır, bankda daha risklər çoxdur. Bu tamamilə yanlış bir fikir olar. Çünki banklar depozitlərin sığortalanması fondunun üzvü olduqlarına görə, əgər həmin bank müflis elan olunmuş olunarsa, dövlət tərəfindən qaytarılır. Vətəndaşları narahat edən əsas məsələlərdən biri də elə təhlükəsizlikdir. Çünki evdə saxlanılan pul oğruların hədəfi ola bilər. İqtisadçılar həm də bu səbəbdən vəsaitin banka yerləşdirilməsinin tərəfdarıdır. Banklarda əmanət saxlamaq həm təhlükəsizlik, həm də əhalinin gəlirliyini artırmaq üçün bir fürsətdir, bir şansdır. 2024-cü ilin yanvar ayının birindən dövlət əmanət təşviq edən, əmanət yatırdan vətəndaşlara bir güzəşləri tətbiq etmişdir. Belə ki, 18 ay müddətinə əmanətlərin banklara yatırılmasından faiz tutulmayacaq, vergi güzəşləri tətbiq olunacaq. Digər tərəfdən vergi güzəşləri əhalinin az təminatlı əhalisinə də tətbiq olunacaq. Bəziləri isə pulunu nə evdə, nə də bankda saxlamaq istəyir. Ekspertlər deyir ki, bu halda onlar daşınmaz əmlak, səhm kimi digər maliyyə alətlərindən yararlana bilərlər. Salatın Pirmuradova, Emin Tağıyev, Telisər. Həftə sonudur, həftə sonunu necə keçiririm deyə düşünənlər varsa, velosiped sürmək kimi bir məşğuliyyət var. Səmərəli keçirməklə yaxşı yollarından biri də həm idman edirik, həm də əylənirik. Yığın dostlarınızı və yollanın Bakı bulvarına. Bulvarda məhz velosiped sevənlər çox xüsusi yerlər ayrılıbdır. Şaiq, yəqin ki, sürmüsən bulvarda. Sürmüşəm, velosiped sürmüşəm, skuter sürmüşəm. Əvvəllər icazə var idi, sonradan icazə vermədilər. Yəni, velosiped sürmək sağlamlıqdır. Bunu hər kəs bilir. Kimdən soruşsan deyəcək, əlbəttə idmandır. Amma elə o amillər var ki, orada bu sağlamlıqla bağlı mənim çox diqqətimi çəkdi. Məsələn, stresi azaltması. Yəni, avtomobil sürəndə daha çox stresli olursan, əgər ürəyində problem varsa, məsələn, həkimlər məsləhət görürlər ki, avtomobildən bir neçə ay uzaq qalsan daha yaxşı olar. Hələ ki, paytaxt Bakıda tıxacıların olduğu yerdə. Tıxacın mərkəzində olmaq və inanın, bu dəhşətdir, dostlar. Və son bir neçə gündə, günlərdir biz bu əziyyəti çəkirik, amma formula ilə bağlı da, bəli, son bir gün qalıb Azərbaycan Qran Prisinə və bu problem daradan qalxmış olacaq. Amma tam bitmiş sayılmaz. Niyə görə? Çünki ardından da bilik günü başlayır, dərslər başlayır, ictimai nəqliyyatda sıxlıq, yollarda sıxlıq, məhəllələrdə sıxlıq, küçələrdə sıxlıq. İndi bilmirəm, hara qədər necə davam edəcək, amma hər halda velosipedə burada artıq istiqamət yönlənmiş olur. İki təkərli nəqliyyat vasitələri hal-hazırda Bakıda mənzil başına çata biləcəyimiz ən unikal vasitələrdir, mən belə deyərdim. Və velosiped sürmək təkcə bugün sağlamlıq deyil, mənzil başına da rahat gedib çata biləcək. Eyni zamanda bir amil də çox diqqətimi çəkdi, xərçənglə mübarizədə effektivdir. Bəli, bu çox maraqlı bir məlumat idi əslində, sən çatdırdın. Bir çox sağlamlığa faydaları var velosiped sürməyin, hörməti tamaşaçılar. Boş zamanı da ən yaxşı formada keçirməyin yollarından biridir, dostlarından düşünürəm. Gəlin, baxaq görək sağlamlığa hansı bizim sadalamadığımız faydaları var velosiped sürməyin.
Velosiped sürmək tək idman növü deyil, bədən və ruhun harmoniyasına aparan bir yoldur. Gərgin iş rejimindən sonra stresdən azad olmaq üçün cəmiyyətimizdə əksər insanlar bu minik nəqliyyat vasitəsindən istifadə edirlər. Şəhərimizdə bu cür zolaqların yaradılması isə vəziyyəti daha da yaxşılaşdırır. Ölkədə bu minik vasitəsinə son illər maraq daha da artıb. Bugün bəziləri hobbi olaraq, bəziləri isə uzaq məsafəni qızatmaq üçün velosiped sürməyə üstünlüyü verir. Müsahibimiz Ziyad Vəliyev isə bu nəqliyyat növündən istifadəni həkim məsləhət görüb. Mənim ürəyimdə aritmeriya var idi, ritm bozğunluğu və mənə bir çox dərmanlar yazdılar. Hətta stent dedilər, gəlin qoyaq ürəyə və mən razı olmadım. Sağ olsun, bir həkim var idi, dedi, sən velosiped al, yavaş-yavaş kardio hərəkətlər elə. O yavaş-yavaş oldu, keçdik profesionala. İnşallah da hələ ki 37 yaşımız var, davam eləyir. Bakı şəhərində mikromobillik infrastrukturunun inkişaf etdirilməsi məqsədi ilə velosiped zolaqları çəkilir. Hətta avtomobillərlə yarana biləcək təhlükələrin aradan qaldırılması üçün sədlər quraşdırılır. Əsas məqsəd isə vətəndaş məmnunluğunu təmin etməkdir. Velosiped zolaqlarının çəkilməsi təbii ki, biz velosiped sürənləri sevindirir. Ancaq yeniliklər özü ilə xırda problemlər də gətirir. Mənə elə gəlir ki, bu da sürücülərlə velosiped sürənlərin arasında olan xırda münaqişələr və neqativ halların olmasıdır. Bu da təbii ki, bəzi inkişaf etmiş Avropa ölkələrində də bu neqativ hallar olur. Mənə elə gəlir ki, yeniliklərə alışdığımız kimi bu tip yeniliklərə də alışacağıq və velosiped zolaqlarının sayı artacaq. Şəhərin çıxacını nəzərə alaraq iş vaxtı, yəni pik vaxtlarında, saatin pik vaxtlarında velosipeddən istifadə edirik. Yəni işə gedirik, işlərimizi görürük, rahatca gedib gəlirik. Yəni məşqlərimizə, həm məşqlərimizi eləyərkən velosipedlə bizim təhlükəsizliyimizi təmin edir velosiped yolları. Zolaqların olmağı çox yaxşıdır. Arada bir amma qabağımızda zolaqlarda biraz əyrilik tikiblər, əyri düzəldirlər. Onları biraz aradan qaldırmaq lazımdır. Xarici ölkələrdə də belədir. Əksəriyyət evdən işə, işdən evə və ya digər ünvanlara velosipedlə getməyə üstünlüyü verirlər. Çünki sağlamlıqlarına daha çox dəyər verirlər. Mütəxəssislər də vətəndaşları paytaxt yollarında yaradılan bu şəraitdən yararlanmağa çağırırlar. Unutmayaq ki, sağlamlıq insana bir dəfə verilir. Onu qorumaq isə bizim öz əlimizdədir. Ələkbər Salih, Zaur Həşimov, Teleser. Bax, o nadir görüntülər çox doğmadır. Hörmətli tamaşaçılar, hər dəfə Azərbaycan televiziyasının qızıl fondunda qorunub saxlanan həmin ağ-qara kadrları sizə təqdim edirik. Həm ölkədə sosial-iqtisadi həyatla bağlı olur bu əlbəttə və eyni zamanda Azərbaycan musiqisi ilə bağlı da nadir qorunub saxlanan o nəğmələr var ki, onlardan birini sizə təqdim edəcəyik Zeynəb Xanlarovanın ifasında. Ötən əsrin 60-cı illəri. Canı yanan ya bir olar, ya iki. Zeynəb Xanlarovaya da buradan salamlarımızı göndəririk. Bizim dünyanın böyük sənətkarıdır və yaşayan canlı əfsanə ötən əsrin 60-cı illərində qeydə alınan rolik, klip. Mən düşünürəm ki, bu sabah-sabah tamaşaçılarımızın əhval ruhiyyəsinə xoş təsir bağışlayacaq. Həmişə arzulamışam ki, gözəl səsim olsun. Allah belə məsləhət verib, yoxdur. Olmayıb təbii ki. Və bir musiqi alətində ifa etmək. Özünü musiqi ilə ifadə etmək nə gözəl hisslərdir, bəli, deyil? Bəli, musiqi təbii ki... Ruhun qıdası da elə belə demirlər. Ruhun qıdasıdır, bəli, eyni zamanda musiqi zövqünün formalaşması da insanın xüsusiyyətində çox şeydən xəbər. Yəni, hələ ki, belə gözəl musiqidən söhbət gedir. Gəlin, dostlar, bərabər şəkildə izləyək, səhərimiz daha da gözəl olsun. İsmi pünhan niyə məndən küsübsən, dost mehriban ya bir olar ya iki. İsmi pünhan niyə məndən küsübsən, dost mehriban ya bir olar ya iki. Bir gün ölsəm, hamı deyən, can yana ya bir olar can
babam her mecliste yanara. Derdi kanan ya bir ola, derdi kanan ya bir ola ya iyi. Derdi kanan ya bir ola, derdi kanan ya bir ola ya. Belə gözəl nəğmə ilə efirimizi yekunlaşdırırıq. Əziz izləyicilərimiz, həftə sonunda bizi izləyən, çayını süzüb, ekran qarşısında əyləşib, bizim maraqlı mövzularımızı izləyən bütün tamaşaçılarımıza təşəkkürümüzü bildiririk. Həftənin yeni günündə. Yeni mövsümün ilk həftəsi bu bizim məsuliyyətimizdə oldu və missiyamızı tamamladığımızı düşünürəm ilk həftə üçün və növbəti həftədə bizim dostlarımız, həmkarlarımız İskəndər və Könül olacaq. Bəli, uğurlar arzulayırıq əziz həmkarlarımıza. Buna. Onların da həftəsi çox maraqlı başlayır. Yeni iş həftəsi, bazar ertəsi, bilik günü və bu arada çox maraqlı bağlantılarımız da olacaq, sürprizlərimiz olacaq. Sizə hər halda dolu bir günlər, həftələr bizi gözləyir. Biz başlamadıq. Tamaşaçılarımızdan gələn müsbət rəylər, təbriklər, təşəkkürlər və bundan sonra da belə davam eləməsini arzu edirəm. Həftəniz uğurlu olsun, hörmət tamaşaçılar. Görüşmək ümidi ilə.